adını daşıyır. Ve Məzahir Abbasov. Məzahir Abbasov Sabir müəllim gözəl tanıyır. Məzahir Abbasov əziz tamaşaçılar Göyçay şəhərində yaşayır. Göyçay, Mingəçevir, Şəki, Qəbələ, Yevlax, Ağdaş toyları elə bir çox bir necə toylar, yəni Məzahir Abbasova layiq olan toylar hamısı onun təqvimindədir. Çünki Məzahir müəllim, inanın, Təhmiraz müəllimdən, bizim gözəl əməkdar artistimiz Təhmiraz müəllimdən qohumluğu var və simli alətlərin mahir ifaçısıdır. Elə bir simli alət yoxdur ki, onda ifa eləməsin Məzahir müəllim və bugün türk sazı və bizim milli sazımızla gəlib və Zaur da, demək ki, bizim Zaur hamımızın dostudur, Məzahir müəllimin qardaşı oğludur, Zaur da buradadır. Və bugün türk sazı gətirib, bir də bizim milli sazımızı gətirib. Növbəti verilişlərimiz Allah qoysa, kitarlarla gələcək, tarından gələcək. Amma bugün isə sadəcə olaraq mən ondan xahiş elədim. Məzahir müəllimdən çox məclislərdə görüşdük. Bizim böyük sənətkarımız Təhmir Şirinovun 70 illik yubileyində Məzahir müəllimi saxlamaq mümkün olmurdu. O aləti qoyurdu, o aləti götürürdü və Məzahir müəllimə mən təsəvvürüm bir il bundan qabaq xahiş eləmişəm gəlsin verilişə. İndi vaxt tapıb və bu günlərim verilişimizə gəldi. Məzahir müəllim, xoş gördük. Mən əziz tamaşaçılar həmişə söz vermişəm sizə ki, verilişim başlayanda mütləq bir musiqi nömrəsi təqdim edirəm ki, qoy insanlar bilsinlər ki, həmişə toyda verilişi başladı. Və bugün saz varsa, saz bilirsiniz ki, sənətimizin ən şah zirvəsində dayanıb və onu oradan düşürmək qeyri-mümkündür. Ona görə istədim elə sazdan başlayaq. Məzahir müəllim, buyur xahiş edirəm. Əli müəllim, çox sağ olun. Bugün bizi bu verilişə dəvət elədiyiniz üçün çox təşəkkürümü bildirəm. Sizə təşəkkürümü, kanal rəhbərliyinə təşəkkürümü bildirəm. Mən bu kanalda bir neçə verilişlərdə olmuşam, amma sizin bu məclisdə birinci dəfə də oluram. Bu verilişləri çox bir-birindən, yəni gözəl, rəngarəngdir. Sizin bu verilişi nəinki Azərbaycandan, digər bölgələrdən, Rusiyanın bütün şəhərlərindən izləyirlər. Çox rəqbətlə də dəstəklənir. Niyə? Ona görə ki, bu verilişin gözəl aparıcısı var. Əli müəllim Niyaz Bəyli deyir. Çox sağ olun. Sizə çox təşəkkürümü bildirirəm. Bugün mən iki sahə, həm milli sahə, həm türk sazı ilə gəlmişəm dəvəkə. İnşallah növbəti verilişimdə mən niyyətim var ki, kütari ilə, tarla, olmayan instrumentlərlə gəlim ifa edeyim. Böyük məmnuniyyətlə. Çox sağ olun, təşəkkürümü bildirirəm. Buyur xahiş edirəm bir gözəl musiqi.
Var ol Məzahir müəllim, eşq olsun, var olun. Sabri müəllim, bu fitri istedadı olan insanlar təbiətcə də biraz xarakterci də qeyri-adi olurlar. Məzahir müəllimdə də bir qeyri-adilik var. Bax bu dəqiqə Məzahir müəllimdə gedək oturaq maşına, düz Rostova qədər gedim, orada yatacaq maşında səhər oyanıb gedək ki, əli müəllim, hara gedirik, orada soruşacaq. Bax belə bir adamdır. Yəni çox etibarlı adamdır, çox güvənli adamdır. Yəni heç nədən şübhələnməz, heç kimdən bir xəyanət gözləməz, çünki özü təmiz adamdır. Çünki Məzahir müəllim, mən neçə illəri tanıyıram, çox dəyərli bir insandır və sənəti də çox dəyərlidir. Məzahir müəllim, çox sağ olun. İndi mən Məzahir müəllimdən xahiş edəcəm, türk sazı ilə bir gözəl musiqi. Əli müəllim, fürsətdən istifadə edib bir toydan söhbəsi aldınız. Qaynım bu yaxın günlər nişan, övladı üçün xeyri şey eləyəcəkdir, ayın 27-si. Onu təbrik edirəm. Thank you.
Sabir müəllim, mənim verilişimin əsas xüsusiyyəti budur ki, səmimilik. Tam səmimilik. Görürsünüzmü? Oturam.